Göçer şehri, şehitler kıyabını. 19 Yanvar 2021. Allah şehitlerimize rahmet eylesin. Göyçay Şehitler Xiyabanı 19 Yanvar 2021. Bugün Şehitler Xiyabanı Göyçay vatandaşları ziyarete gelip sabah 20 Yanvar Allah vətən uğrunda candan keçən şəhidlərimizə rəhmət eləsin.
bu. İskender Myanmar şehitleri Azerbaycan'ın müstakilliği istikrarı uğrunda kanları çekmiş insanlardır. Üzgünüm ki müstakilliğimize göre bu şahsları Myanmar şehitlerine borçluyor. Onlar bu kişinin hayatını Azerbaycan'ın müstakilliği uğrunda kurban verirler. Şehitler ölmezdi, şehitler daima bizde yaşayır, onları unutmak olmaz. Allah onların ruhlarını şad eylesin, hemşe halkımızın kalbimizde yaşasın. Amin, amin. Çok sağ olun, hekim. Çok sağ olun. Allah rahmet eylesin. Allah kalanların kardeşi, bacısı, uşaqlarına Allah sağlam ömür versin. Bunlar da bizim torpaqlarımız uğrunda mübarizədə kanların töküblər. Azərbaycan suverenliyi uğrunda, ərazi bütövlüyü uğrunda mübarizədə həlak olublar. Allah da bunlara rəhmət eləsin. Amin. Ruhları şad olsun. Amin. Daimi insanların qəlbində olsun. Amin. Amin. Sağ ol. Çox sağ olun, həkim. Azərbaycan xalqı bu şəhidlərə borçluyur. Bəli. Ona görə onları heç vaxt yaddan çıxartmaq olmaz. Sağ ol. Sağ ol. Allah vətən uğrunda canından keçən şəhidlərimizə rəhmət eləsin. Amin. Bu edən mən də şəhidlərimizə və bütün qazilərimizə də Allah şəfa versin. Allah rəhmət eləsin.